Hədiyələrlə bağlı sual verim. Bayaq aşağıda Şəbnəm xanım da sizə sual verdi. Doğrudan da yoxdur hələm hədiyəm. Bildim, bugünü başa çıxdım. İndiyə kimi aldığın ürəyincə olan, demirəm bahalı. Amma yəni o fəlsəfəyə də getməyək də, o şəyə getməyək. Ürəyincə olan hədiyə və indiyə kimi almadığın, amma arzuladığın hədiyə. Hə, Aysma, gözəl sual. İndiyə nə qədər beyin kabalaca olanda, hər hansısa qadın bayramında, ad gündə özü əlindən etdiyi şeylər mənə özəl olub və hamısını üst-üstə yığıb saxlamışam. İndi Safiyyə o dəsti xətti, yəni böyük qızımın övladı, nəvəm onu davam elətdirir. Bir dəfə keçmiş həyat yoldaşımdan özünün əllərindən topladığı, əllərini cırıq-cırıq elədiyi roza güllərin tikanları, o buket mənə çox əziz olub. Baxmayaraq ki, ömür bu hamı bilir ki, mən şax rozalar, hündür rozalar xoşdurum, buket xoşlamıram. Amma mənə o hədiyə özəl olmuşdur. Yəni, mənim üçün o çox özəl bir hədiyə idi. Bəs almadığın? Almadığım hədiyə çox istəyirəm sevdiyim insana Maldivə gedim. Maldiv, o... Elə bu? Hə, valla. Niyə, oranın yaşamaq başqa bir şey. Cavid, indi bunu öncə dedin, varır-marır söhbəti. İndi özünüz də bilirsiniz, mənim dünya malında gözüm yoxdur. Və nə arzulamışamsa Allah da Allah mənə onu getirib. Və sıfırdan, belə deyəm, bax, merak edin, kasıb ailədə böyüməmişəm mən. Hələ bildim, deyir, sıfırdan bir maşın almışam. Hə, yox, yox. Kasıb ailədə böyüməmişəm ki, hansısa bir nədəsə gözüm olsun. Amma sıfırdan bu ad, soy adı, yəni psevdonimi mən özüm etmişəm. Və bu ən böyük naliyyət, ən böyük hədiyədir özümə. Doğrudan da mən adi insanların arzuladığı şey. Mən çox istəyirəm ki, sevdiyim insandan bazarığa gedim, yaşlı bazara. Zarafat eləmirəm. Yəni, bir yerdə dalaşa bazarığın üstündə, yəni xırda şeylər. Maldivə istəyirəm, sevdiyim adamla gedim. Sən Allah, xiyar pomidordan, ümumiyyətlə, qiymətlərdən xəbərim var sənin. Mən, yoxdur. Bazarlığı özü deyilsin sən. Yox, bazarlığı özüm eləmə. Onu boş-boş niyə arzulayın sən? Deyən, indi bax, deyəcəm, mən sabah başlayacaq. Özdə, demir, düşüb marketdən bir bazarlığı eləyəcəm. Yox, yox, yox. Mən də sən deyirəm ki. Saxla. Deyən, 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 deyən.